Quş qripi ilə əlaqədar hazırda Azərbaycana quşçuluq məhsullarının gətirilməsinə məhdudiyyət tətbiq edilən ölkələrin sayı açıqlanıb. Qida Təhlükəsizliyi Agentliyinin Heyvan Sağlamlığı Şöbəsinin müdiri, Respublikanın baş dövlət baytarlıq müfəttişi Qalib Əbdüləliyevin sözlərinə görə hazırda 70 ölkədən quşçuluq məhsullarının gətirilməsinə məhdudiyyət tətbiq olunub. Məhdudiyyətlərin müddəti Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının məlumatlarına görə tənzimlənir və bu proses 3 aydan 12 aya dək davam edə bilər. Qurum rəsmisi qarşıdan gələn Qurban Bayramında ölkədə heyvan satışı və kəsimi ilə bağlı bəzi qaydaları da açıqlayıb. Ötən ilin təcrübəsi daha çox istifadə olunacaq. Bu təcrübə ondan ibarətdir ki, heyvanlar Respublikanın ərazisində, o cümlədən də Bakı şəhərinə daşındıqda mütləq müşahidə edici baytarlıq sənədləri ilə təqdim olunsun. Heyvanlar pərakəndə şəkildə deyil, müəyyən əvvəlcədən müəyyənləşdirilmiş yerlərdə satışı həyata keçirilsin. Əgər heyvanın kəsimi vətəndaşlar tərəfindən istək yaranarsa, onda bu kəsim də mütləq qabaqcada müəyyənləşdirilmiş heyvan kəsim müəssisələrində aparılsın. Yəni həyətlərdə kimsə özü üçün qurban kəsmək istəyirsə, bunun üçün hər hansı bir məhdudiyyət yoxdur. Ümumilikdə kəsimin və satışın həyata keçirilməsi üçün 130 obyektə baxış keçirilir. Amma bu siyahı dəyişilə bilər ki, Qurban Bayramına bir neçə gün qalmış, dəqiq məlumat veriləcək.